Mən Nəsim Əhsanov, Şəms Tərcümə Xidmətləri Mərkəzinin təsisçi və direktoruyam. Fəaliyyətimizə 2000-ci illərdən başlamışıq. Fəaliyyət sahəmiz tərcümənin bütün sferalarını əhatə edir. Xüsusi olaraq sənədlərin tərcüməsi, yazılı tərcümələr, sənədlərin təsdiqi, eyni zamanda şifahi ardıcıl tərcümələr, turizm tərcümə xidmətləri, onunla yanaşı sinkron tərcümə xidmətləri və sinkron tərcümə avadanlıqlarının təmini. Zaman-zaman irəlilədikcə bu xidmətlərimizə əlavə olunan onlayn tərcümə xidmətləri və apostil və legallaşdırma kimi xidmətlərini də biz əlavə etdik. Eyni zamanda burada bir neçə növ təsdiq xidmətləri və bununla yanaşı tərcümələrin ofislərdən və evlərdən sənədlərin götürülməsi və çatdırılması kimi xidmətləri də əlavə etdik. Fəaliyyətimiz son 20 ildə artan pillə ilə davam etmişdir. Eyni zamanda bir çox dövlət qurumları və özəl sektorla əməkdaşlığımız vardır və davam etməkdədir. İllər keçdikcə biz xidmətimizi təkmilləşdirmək və daha da inkişaf etmək üçün öz səylərimizi ortaya qoyduq. Və 2013-cü ildən etibarən Asan Xidmət və Asan Kommunal Mərkəzlərində fəaliyyətə başladıq. Sonra irəliləyən illərdə isə KOB evlərində fəaliyyətimizi davam etdirməklə gəncləndirməyə çalışdıq. Gələcək planlarımıza gəlincə, yaxın gələcəkdə bir sıra xarici dövlətlərdə Şəms tərcümənin ofislərini açmaq və necə deyərlər, bizim markanı beynəlxalq bir markaya çevirməyə planlaşdırmışıq və bunun üzərində də iş gedir. Ümid edirik ki, yaxın illər ərzində bu niyyətimizi həyata keçirəcəyik. Tərcümə sahəsində fəaliyyət göstərən digər şirkətlərdən fərqimiz ondan ibarətdir ki, əvvəla burada çox illik bir təcrübəmiz vardır. Bununla yanaşı asan təcrübə, kobiya təcrübəsi vardır. Eyni zamanda dövlətimizin bir sıra layihələrində biz yer almışıq və bunlar bizə çox böyük təcrübələr qazandırıb və bizi öz üzərimizdə işləməyə məcbur etmişdir. Bununla yanaşı, komandanın mehribanlığı, öz üzərində işləməyi, istər inzibati sahədə olsun, istər tərcüməçilər baxımından, istər də idarəçilər, idarə heyət tərəfindən olsun ki, bu barədə də müəyyən müvəffəqiyyətlər əldə etmişik. Özümüzə və həmkarlarımıza da uğurlar arzulayırıq bu barədə. Pandemiya dönəmində hər bir şirkət, hər bir qurum itkilərə məruz qaldığı kimi, çətinliklərə məruz qaldığı kimi bizim sahədə bu çətinliklərlə üzləşdi. Baxmayaraq ki, bizim sahəyə onlayn xidmət göstərməyə icazə verilmişdi. Eyni zamanda Asan Xidmət Mərkəzlərində fəaliyyət qismən də olsa icra olunurdu. Lakin buna baxmayaraq, bildiyiniz kimi sərhədlərin bağlılığı, şirkətlərin fəaliyyətini nisbətən dondurması, gediş-gəlişlərin olmaması, turizm xidmətlərinin sıfıra enməsi bizim sahəyə çox böyük bir təsir göstərmişdir. Buna baxmayaraq, biz yenə də öz gücümüzü səfərbər edib, necə deyərlər, mübarizə apardıq və ümid edirik ki, tezliklə bu problem də ortadan qalxar və əvvəlki dönəmimizə qayıdarıq və hətta ondan da yaxşı xidmətlər göstərməyə başlayarıq. Artıq 3-cü ildir ki, Masol şirkəti ilə əməkdaşlıq edirik və bu əməkdaşlıqdan çox razıyıq. Masol şirkətinin bizə göstərdiyi xüsusi diqqət, xüsusilə də göstərdiyi yoldaşlıq və dostluq danılmazdır. Şirkət tərəfindən təşkil olunan biznes görüşləri, ofis ziyarətləri, səhər və axşam yeməkləri, bunlar bizə şirkət sahibləri ilə yaxından dostluq, yaxından tanışlıq və əməkdaşlıq etməyi, necə deyərlər, nəsib etdi. Xüsusilə olaraq vurulmaq istəyirəm ki, Masol şirkətinin 2020-ci ildə təşkil etdiyi sərgi çox səmərəli oldu, istər bizim üçün, istər digər bizim dostlarımız üçün. Və bu sərgidən sonra biz daha da tanınmış olduq və eyni zamanda bizə müraciət edənlərin sayı nisbətən artdı və necə deyərlər, dostlarımızın sayı biraz da çoxalmış oldu. Qeyd etmək istərdim ki, Masol üzvlərinə xüsusi endirimimiz vardır və əziz Masol dostlarının bu endirimdən, bizim xidmətlərimizdən faydalanmağını arzu edirik. Şirkətimizin adından Masol rəhbərliyinə və Masolun bütün əməkdaşlarına təşəkkür etmək istərdim. Bizə göstərdikləri xüsusi qayğı və diqqətə görə və bizdən olan dostluqlarına görə və bizdən olan qardaşlıqlarına görə öz minnətdarlığımızı bildiririk. Hər zaman xidmətinizdəyik.